Hansına xoşun gəlir salatin? Birini seç də, bu hansını istəyirsən? Bu lap yükədir. Getirə də. Qarı odası kəsdi qurban bayramda. Qurbanı istəyirsən? Qarı o üçün dəyinəqi doğar. Get tut, getir. Qafırsan? Qəşən soğudur, qəşən qox. Qəşən dən tişləyərsən, yəni? Yəni. Maşallah, Allah belə getirir səni. Qonxu olar. Salahattin, niyə tutmursan ki, onayda? Bu görməsin olursa bu oyunları. Niyə? Çünki olmaz da, yoxsa görsə qorxacaq. Qəsəm əslər, CK idi, nəyədi, yadından çıxı olmaz. Tony, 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 yolda görsəm mənim. Belə ki, külədi. Dur bak, Elhamdülillah, qoyunu kəsdik, indi gedik paylamağa.